Azərbaycan Futbol Federasiyaları Assosiasiyası ilə Azərbaycan Respublikası Təhsil Nazirliyi arasında anlaşma memorandumu imzalanıb. Memorandumu AFFA tərəfindən baş katib Elxan Məmmədov, Təhsil Nazirliyi tərəfindən Nazir Mavini, AFFA-nın İcraiyyə Komitəsinin üzvü Firdun Qurbanov imzalayıb. Müstəqillik dövründə Azərbaycanda bütün sahələrdə olduğu kimi idmanın da inkişafına dövlət tərəfindən xüsusi diqqət edilir. Məhz bu diqqətin qayğının nəticəsində Azərbaycanda müstəqillik dövründə idman sürətlə inkişaf edib. Həm onun kütləviliyi təmin olunub, eyni zamanda Azərbaycan idmançıları dünyanın ən möhtəbər yarışlarında, Olimpiya oyunlarında, Dünya Avropa çempionatlarında çox uğurla çıxış ediblər və ildən ilə Azərbaycanın idman sahəsində nailiyyətləri yüksək səviyyədə artıb. Bugün Təhsil Nazirliyi ilə Azərbaycan Futbol Federasiyası Assosiasiyası arasında imzalanan memorandum ilk növbədə futbol idman növünün inkişafını təmin edilməsi ilə bağlıdır. Ən əsas məsələ futbolun kütləviliyini təmin etmək, futbol idman növünə gəncləri cəlb etmək, xüsusilə şagirdləri və bunun nəticəsində Azərbaycan futbolunun inkişafını təmin etmək nəzərdə tutulur. İlk növbədə məktəblilər arasında yarışların keçirilməsi, tələbələr arasında yarışların keçirilməsi nəzərdə tutulur. Bilirsiniz ki, Təhsil Nazirliyi sistemində bir sıra ixtisaslaşdırılmış futbol idman məktəbləri fəaliyyət göstərir. Eyni zamanda bir çox idman məktəblərində futbol bölmələri fəaliyyət göstərir və bu idman növünə maraq olduqca böyükdür. Dövlətimiz, bizim futbol federasiyası meydançaların genişləndirilməsinə, yenilərin açılmasına, müvafiq idman lavazimatı ilə təmin olunması istiqamətində çox böyük işlər görülüb və son vaxtlar gənclər arasında futbol üzrə nailiyyətlər yüksək səviyyədədir. Biz çalışacağıq ki, bundan sonra da futbol idman növünə gənclərimizi cəlb edək. Bu ilk növbədə onların sağlamlığı ilə bağlıdır. Biz çalışırıq ki, gənclərimiz zərərli vərdişlərdən uzaq olsunlar. Nə qədər çox bizim uşaq gənclərimiz futbol idman növü ilə məşğul olsalar, bir o qədər onların sağlamlığı, onlar sağlam həyat tərzinə yiyələnməsini biz təmin etməyə nail olacaq. Eyni zamanda biz çalışacağıq ki, futbol idman növündə bizim gənclərimiz formalaşsın və gələcəkdə onlar yığma komandalarda iştirak edə bilsinlər. İlk dəfə olaraq məlumat vermək istərdim ki, eyni zamanda bilirsiniz ki, Tələbə Futbol Federasiyası da fəaliyyət göstərir. İlk dəfə aprel ayında biz planlaşdırırıq futzal üzrə deməli çempionatın keçirilməsi tələbələr arasında və ilk dəfə olaraq biz nail olmuşuq ki, bu deməli yarışa çoxlu komandalar cəlb olunsun. Haradasa 30 komandadan çox, həm ali məktəblər, həm orta ixtisas məktəblər komandaları deməli artıq müraciət ediblər bu çempionatda iştirak etməklə bağlı. Ondan sonra amma böyük futbolda da biz çempionatın keçirilməsini tələbələr arasında nəzərdə tuturuq. Hesab edirəm ki, bugün imzaladığımız Futbol Federasiyası ilə memorandum imkan yaradacaq ki, biz futbola gənclərimizi cəlb etməkdə bir yeni mərhələyə imza ataq. İmkan yaradacaq ki, biz kütləviliyi şagirdlər, tələbələr arasında təmin edəcəyik və onlar arasında gələcəkdə müasir tələblərə cavab verən futbolistlər formalaşacaq.